Şimdi ilerleyici geçin. Oo, neçə qapısı var? Nə qəşəng studiyam var. Yeni işlərimiz buradan çıxacaq. Sənətim fərqli-fərqli olduğuna düşməmişəm dalınca. Amma nə yaxşı ki, onda başlamışam. Yolcu? Yolunda dayan. Bilmirəm nə dərəcdə istedad var, amma ki, hiss edirəm ki, nəsə var. Birazdan qapı döyəcəyik. Hə, gedə görə necə olur? Qapını aç, bəcə. Sən şokdasız. Keyfdəsiz ki, əsl kənd həyatı. Verilişiniz uzun ömürlü olsun. Maşallah 15 ildir gedir. Qaşı qara, gözü qara. Cümə günü saat 19:30-da kim var, kim yoxu mütləq izləyin. Can can! Salam, biz şimdi yola gideceğiz. Nora gideceğiz? Rayona. Rayona, hansı rayona? Düz deyir, bilmir hansı rayona, mən bilirəm, qonağım bilir. Əziz dəyərli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Xeyirli uğurlu olsun gününüz, axşamınız, sabahlarınız. Bəli, biz bugün rayona yollanırıq. Amma yağış yağır, özdə nə yağır? Leysan yağır, leysan. Bu leysanda biz gedirik rayona. Amma biraz isti rayona, cənub tərəfə gedəcəyik. Əziz dəyərli tamaşaçılar, onu da qeyd edim ki, ayda bir dəfə bizdə tanıtım müğənnimiz olacaq ki, gəncləri tanıdacaq, amma gənc olmasına baxmayaraq istedadlı olmalıdırlar. Yəni istedadı olan hər kəs bizim verilişə müraciət edə bilərlər. Bu gün də çox dəyərli insandır. Təsadüfən bir 2 il bundan öncə Roza Zərgərli ilə qapısını döydük. Evinin qonağı olduq. Bildiyimə görə onun burada deyəsən səs yazma studiyası da var. Gedək görək nələr baş verəcək. Gəl. Qızım gəl. Oo, neçə qapısı var? Elə birdən banka girirəm. Neçə qapı var burada? Gəl. Ay ev yiyəsi, ay studiya yiyəsi, necəsən? Bəli, qonağım Nahid Cəfər oğludur. Bir dəfə təsadüfən qapısını döymüşəm, ayıviyyəsi söyləmişəm. Bu dəfə isə özü canlı-canlı verilişimizin qonağıdır. Nə qəşəng studiyam var. Nə gözəldir. Gəl, gəl, ay rəhim. Buranın dizaynını kim verib, ay Nahir? Hələ ki, işləyirik üzərində. İnşallah ki, hələ tam bitməyib. Hə, özüm üçün bir yer düzətmişəm ki, studiya həm arada. Yəni, kiməsə də mahnı yazırsa, yoxsa ancaq özünün işlərini? Hə, inşallah olur, hə, qıraq da işlər görürük, öz işlərimizi də görürük. İnşallah yeni işlərimiz buradan çıxacaq. Nahid, müğənnisən, yazarsan. Bəli, bəli. Başqa hansısa musiqi aləti ilə məşğulsan? Xeyr, onlarla məşğul deyirəm, amma inşallah ki, yavaş-yavaş yığıram da alətlərini, öyrənəcəm Allahın izinlə. İstəyirəm ki, da akustik gitarla biraz, hə, biraz da özüm üçün də. Ümumiyyətlə də bu sənətə başlayanda özüm üçün başlamışdım. Sonradan dəvətlər oldu tədbirlərə, məclislərə bu formada. Gələ elə şey. Ay, çayımız anı bəs. Ay, Nahid. Çayımız anı bəs. Burada qəşəng-qəşəng şokoladlar gördü. Elif. Elif harada şokolad oradadır. Elif, bilirsən də çox şokolad yemək olmaz. Bilirsən. Xoşuna gəldi bura. İndi biz ara gedəcəyik? Rayona. Rayona. Orada rayonda nə yiyəcəyik? Çay içəcəyik. Çay içəcəyik. Sonra nə yiyəcəyik? Yemək yiyəcəyik. Yemək yiyəcəyik. Sonra nə yiyəcəyik? Oynayacağım. Başka nə yiyəcəyik? Sonra nəyə gedirik? Çünki biz orada çay içəcəyik. Ay Elif, bəs qapı döymürük? Döyəcəyik, amma çox orada döyülür qapı. Kanalımızda kliplərin gedib, yayımlanıb, bir neçə efirlərə çıxmışsan. Neçə ildir bu sənətdəsən? Mən bu sənətdə 2018-ci ildən başlamışam. O da necə olub? Heç, yəni, yenə edirəm ki, fikrim yox idi müğənnə olmaq. Çünki mənim birinci sənətim stomatolog olduğum evə. Diş həkimidir Nahid. Özü də qəşəng diş həkimidir, onu da deyim. Qəşəng gününüz olsun. Bir dostumuz vardı yanımıza gəlmiş, dişlərini düzəldirdi. O dəvətlədi ki, gələrsin studiyama, şeirlərindən yazarıq da, şeir yazarıq. Amma yazırdın. Uşaqlıqdan olub, çünki mənə əvvəldə meyxanaya həvəsim olub. Prosta
sənətim fərqli-fərqli olduğuna düşməmişəm dalınca. Özüm üçün yazmışam, belə dostlarla bir yerdə oturanda belə demişik özüm üçün, amma yəni meyxana sənəti belə bir şeydir, yəni hər gün gələk dalınca gedəsən, inkişaf elə. İndi desən məsələn nəsədir, deyə bilməyəcək. Belə də özüm üçün, amma ki indi inanmıram. Hələ yuxudan ayrılmamışam da tam. Amma inşallah bəlkə yol boyu nəsə oldu. Yol boyu mütləq, mütləq mən də bir... Fikirləşirəm ki, şeirlərdən, qəzəl, belə də, yəni öz nəğmələrindən səsləndirərəm. Hə, orada getdi studiya, necə bir dənə şeir dedim, sonra dedilər ki, bunu oxuyun. Dedim, məşəb, mənlik deyil də, mən oxumaq arabiyyəm. Yəni, sən pis yola çəkdilər bir sözlə. özüm də bilmədim. Gül kimi sənətin var, diş həkimi. Amma... Müğənni nədir? Yox, amma biz necədir, bu fitrətdən gələn bir şey deyil. Yəni, o qabağını saxlamaq olmaz. Mən istəmirdim doğrudan, necə istəmirdim? Çünki evdə də razı deyirdilər, dayılarım da razı deyirdi. Onlar, mən onların yanında 16 yaşımda dayılarım yanında böyümüşəm. Onların yanında sənət öyrənmişəm, tələbəçilik yad. Ona görə heç vaxt razı olmayıblar. Mən də getməmişəm dalınca, amma gəldi, məsələn, hardasa 28 yaşım var idi, onda önce başladım. Amma nə yaxşı ki, onda başlamışam, çünki həyata anladım. Başqa bir vərdişdən dalınca getmədim, çünki bəzi halda olur, boşluğa bəli, düşürsən. Ona görə fikirləşdim ki, özümün bir dənə belə bir yerim olsun, sakitçilik olsun, fikirləşdim ki, evə yaxın olsun ki, düşdüm bir şey hazırım. Durcan evin elə binanın altında. Bir tutarlı mahnı sənə lazımdır ki, o deyir, gecə mahnı yazırsan, səhər parlayırsan. Çünki sən çox istedadlısan, mən sənə arzu edirəm ki, inşallah yolun hər zaman açıq olsun. Gedirik rayona, hansı rayona? Əslində, başqa bir rayona gedəcəkdik, sonradan fikrimizi dəyişdik ki, Səryana gedək. Əz dəyərli tamaşaçılar, kim var, kim yox, efirdədir, artıq yeni vaxtda, cümə günü. Saat 19:30-dursa bizi izləməyi unutmayın, çünki bura çox maraqlıdır. Verilişimizin formatı da artıq dəyişilib. Tanıtım müğənnilər olacaq, gəncləri işıqlandırırıq. Müxtəlif sahələrin peşəkarlarını işıqlandırırıq. Siz də müraciət edə bilərsiniz. Yolçu yolunda gərək deyirik. Nə qızım? Yolçu? Yolunda gərək. Yolunda gərək. Getdik. Salyandayıq. Salyanda biz nə yeyirik? Yemək yeyirik. Biz yemək yeyirik, sən yemək yemirsən. Nuş olsun, nuş olsun. Sizə də dəyərli tamaşaçılar, çünki bilirəm siz də nuş edirsiniz. 19:30-da verilişim başlayır. Hər kəs işdən gəlib nuş edir və bizim efiri izləyir, mən buna əminim. Qonağım çox dəyərli dostum Nahid. Nahid Cəfəroğlu, elə deyilmi? Soyadın nədir? Məlikov. Məlikov, amma sən Cəfəroğlu hamı. Bəli, mən Məlikov familiyamda soyadımdır, amma özüm elə Cəfər oldu, götürdüm. Atamın adı Cəfərdir, ona görə Cəfər olub. Belə. Nahid ailəlidir, iki övladı var, bir qız, bir oğul, maşallah, Allah saxlasın. Efirimizi daima izləyən tamaşaçılarımız bilir, çünki bir dəfə evində qonaq olmuşduq. Nahid, uşaqlardan bu fitri istedad deyim, hansına ki? Hər ikisində var. Hə, maşallah, günün olsun. Məsələn, balaca Mehdi də oxumaq. Hə, biliyorsan ki, studiya arada düşür orada. Nəsə də indi öz bildiklərindən oxuyur, öz için. Amma ki, Fatimə xanım da piyanoya ifa edir. Hə, o incəsənət gimnaziyasında oxuyur. Hə, orada dərslərə gedir. İnşallah da qismət ilahidən. Amma istəmərəm ki, bu sahədə olsunlar. Yenə yəni, həyatda da. Muğam dərsləri almışsam, ümumiyyətlə... Almamışam, amma istəyirəm. İndi qısmı... Bir də musiqi təhsil almışsam. Yox, almamışam. Belə Fuad Dadaşovun yanına gəlib gəlmişəm.
özüm için. Bir de ki, ustadım Tahir Ümidin yanında bu musiqili meyxanaya da oxumaq orada mesela. Belə deyək, konkret nə janrın nədir? Amma istəyirəm indi hal-hazırda, indi Zakir müəllimlə istəyirəm danışam. Görüm qismət olsa muğam dərslərində demirəm, amma mən gedib muğam oxuyacağım, yox. Prost özüm üçün oxunuşlar istəyirəm bilmək üçün. Hə, onun üçün. Janrın nədir konkret janrın? Belə musiqili meyxanalarda oxuyuram, amma toylarda da, toy mahallarda oxuyuram. Məsələn, müğənni demeyim də, meyxanaçı deyim də. Yox, qarışdırmışam ya aləmi bir-birinə. Yəni, toy mahallarda oxuyuram. İnşallah ki, bu yaxında proqram da qurmaq istəyirəm. Yəni, varımdır toy proqramla. Toyu başdan axıra qədər götürmək istəyirəm, inşallah. Sir deyilsə, toy qiymətin nədir? O mənim üçün sir deyil, çünki mən insanlarla yola gedirəm. Əsas onun ürəyi istəsin. Adam var ki, ürəyi istəyib, amma imkanı çatmayıb, dediyim pula. Deyib, gücüm çatmır, demişəm ki, best problem, gələrəm. Çıxanda pul veriblər, mən də o toyuna yazdırmışam, demişəm, sənin ürəyini istəyib. Yəni, görmüşəm ki, onun ürəyi istəyib, amma ki, kasıbçılıqdır da, vəziyyət o deyir. Amma mən onun toyuna yazdırmışam, halal-halal, xoşlu olsun. Yəni, mən onu... Bunu neyisin, reklam vasitəsini demir, amma yəni əsas insanın ürəyi istəsin, kimsə dəvət eləsin. Mənim üçün odur da, yəni mənə o verilən dəyərdir. Mən də bunu bu formada qiymətləndirirəm. Mənim üçün pul deyil, yəni mən pula görə bu sənətdə gəlməmişəm. Bu mənim özüm ürəyimdən gəlib istəmişəm. İndi bilmirəm nə dərəcdə istedad var, amma ki, hiss edirəm ki, nəsə var. Çünki... Nəsə var, nəsə var, onu çıxardacaq, axırda özə. İnşallah, o məclislərdə mən görürəm insanlara mənə göstərən diqqəti. Bir az səs tembrim Pərviz Bülbülü oxşur. Ola bilər, mən yox, yəni kiməsə oxşatmaq istəməmişəm, amma insanam da ona da qulaq asmışam. Mən ən çox Tahir Ümidə qulaq asmışam. Tahir Ümid çoxdan müğənnilərindəndir. İndi səhhətin əlaqədər oxumur, həm də burada yaşamaq, hal-hazırda Fransada yaşır. O badəm şərabla doluyor, Aynurə mahnısın. Tahir Əmin'də mən ondan çox şey götürmüşəm, onun oxunuşları var məndə. Amma belə Pərvizdən də olsun da, o da bizim qardaşımızdır, yəni fərq eləməz. Amma mən istəməmişəm ki, kiməsə oxuşadım, mən istəməmişəm ki, özüm olum. Ya oluramsa olum, olmuramsa olmayayım da, niyə adəndə kiməsə? Var da, onsuz da onu sevənlər var, onun damaşası. Sifarişimiz gəldi, bəh, bəh, bəh. Kebab sifarişi, yol üstü, əyləşmişi, Salyan yolundayıq birazdan. Tanımadığımız qapını döyəcək. Belə yemək pişirməklə ara necədir? Bacarığım var? Çox yaxşı, çox. Mən ümumiyyətlə bacarıqlar çoxdur. O barədə söhbət edərik. Mətbəxi ya da çox sevirəm. Əsas odur ki, düşdüyüm yerdə baş çıxardan adamım. Yəni, belə bir şey. Mətbəx də ki, çox şeylər. Yemək verilişində dəvət ediblər, çəkilmişəm. Hətta ki, orada yaxşı yeməklər pişirmişdim. Maşallah. Bir gün bizə də pişir, qonaq gələk sizə. Hə, Elif? Nuş olsun qızım, nuş olsun sizə də, bizə də birazdan qapı döyəcəyik. Kimin qapısını? İnanın ki, bilmirəm. Salyanda Qaraçala kəndindəyik, əziz dəyərli dostlar. Nahid dedi ki, mənə çox maraqlıdır, mən də səninlə qapı döymək istəyirəm və əslində burada kim yaşayır? Burada mənim dostum yaşayır, Müşfiq doktor, onlara gəlmişik ona. Gedək görə necə olur? Həkimidir. Diş həkimidir orada. Siz diş həkimi. Bunlar qamışdır. Bəli, qamış, bir də qarğı və arxada da kolu. Kolu, özü də böyürtükən koludur. Bəli, bəli. Orada qırmızılar da. Moruq da. Harada gedib əl uzatmağa orada imkan yoxdur, ona bax. İndi əz tamaşaçı, siz bu qoxunu hiss eləmirsiniz. Əsil kənd qoxusu. Elifə əsil kənd həyatı lazımdır. Hə, Elif? Xoşduyursan kənd həyatını.
Bıraxasan oynasın he, torpaqla, daşla. O vaxtlar nənə, baba mənə aparardı. Biz ana tərəfim Navahı kəndindəndir, Navahıdan. Orada da bax belə inandırım, bax uşaqlığım yadıma düşdü. Bax belə küçələrdir, sağ-sol evlərdir və bu qoxunu mən bax o vaxtlar hiss edirdim. Bu qoxunu da çox nadir hallarda hiss eləmək olur. Bəli, bəli. Burada kəndçilik qalıb da, öz yerində qalıb. Mən də belə kənd həyatında böyümüşəm. Belə yerlər mənə də çox tanışdı. Nə yaxşı elə seçdim ki, belə gələk də bura. Elif, hansı qapını döyək? Özün seç. Qapı getdi. Getdi, döy. Kapını aç bacı. Kapını aç mama. Bilmirlər nə vaxt gələcəksən, yoxsa bilirlər hazır. Hə? Ay ev yiyəsi. Gəl dayan. Adınız nədir? Müşfiq. Müşfiq. Nahidin nəyi? Nahidin dostu. Neçə illik dostu? 15 il olar. Amma desən şokdasız, gözləmirdiniz. Hə. Allah canınız sağ eləsin. Xoşdan. Elə bir birinci dəfədir Nahidi gördüm. Onlar orada qaldı, ona görə narahat oldum. Onlar orada qalsın. Onlar orada elə qalmalıdır. Bağlayın, bağlayın, qoyun qalsın. Adın nədir? Muxtar. Muxtar. Muxtar evin oğludur da, yəqin Müşfiqin oğlusan, hə? Abi ola, mənim qızımı orada qoyub hara gəlirsiniz? Ay, qızımı orada qoyub hara gəlirsən? Bəh, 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 qonşular kefdədir, samavar çayındadır. Ay Müşfiq qardaş, nə qəşən güllər biz maşallah var. Nə gülüdür o, nə gülüdür o? Burada xoruz quyruğu deyirlər ona, o banan ağacıdır, bu da rəngarəng. Banan yəni yetişir? Yox, yetişmədi, üstündə var, yetişmədi. Səliyandı da bura. Qızım, banan ağacına bax, Elif, banan yetişir ağacda, bax. Mən sizə bir şey deyim, Səliyan elə Afrika kimi isti yerdir, yəqin yetişər. Neçə ildə əkmisiniz? Haradasa 7-8 ildir. 7-8 ildə banan gətirməyib. Siz parnika salın da? Əmrə bu şərait yoxdur ama. İnşallah bir gün gəlib banan yəri o ağacdan. Məmmədovların qapısını döydük. Müşfiq qardaşın evindəyik hal-hazırda. Bu evin qonağı Nahid. Nahid illərdir bu ailə ilə tanışdı, dost ailədir və söylədi ki, mən bugün dostumun qapısını döymək istəyirəm. Dost da qapını üzümüzə açdı. Açdı nə açdı? Burada qohum, əqraba, dostlar, qonşular var, maşallah. Şükfə xanım evin anasıdır. Müşfiq qardaşın anasıdır. Və atası bu evin axsaqqalı, adınız nədir? Məmmədağa. Məmmədağa müəllim. Məmmədağa müəllim, neçə övladınız var? İki qız, iki oğlan. Hamısı buradadır? Yox. Hanı qızlar? Qızlar ər evindədirlər. Oğlum da işlədir. Yəni, Salyanda, buralarda, yoxsa şəhərdə? Yox, buradadır, rəyonda tam. Deməli, Qaraçala qəsəbəsinin çadırlı kəndindəyik. Bax, belə. Neçə nəvə var? Nəvə? 3, 5, 5, 8, 10 dənə. 10 dənə, maşallah, maşallah. Saya bildi, hələ qoca almayıb kişi. Kimdir dayı? Nuhilə dayıdır, demək olar ki, dayıdır. Dayıdır, Ümumət Övrasım ağalar olur. Evin dayısı. Siz harada yaşayırsınız? Arxalası kəndində, qonşu kənd. Aha, qonşu kənd. Qaraçala qəsəbəsinin arxalası kəndində. Ay, Müşü qardaş, orada belə Hind toyuğunun, nəmi xoruz, toyuq səsi gəlir, ora sizindir? Bəli. Kim baxır ora? Biz özümüz. Özünüz, yəni baxan yoxdur da evdə, hə? Ana, özümüz,
Özüm. Başka ne var orada? Koyun keçi. Yine. Yani keftəsiz ki. Keftəsiz ki, əsl kənd həyatı. Deməli, pendiriniz var, südünüz var, yumurtanız var, toyuq, cücə. Hə? Bəs qonağa gedəndə verirsiniz? Yoxsa yox? Hə? İnşallah. Adın nədir? Muxtar. Muxtar, Müşfiqin oğlusan? Bəli. Neçə bacı qardaşsınız? İki bacı, bir qardaş. Hanı bacılar? Biri o, biri o. Adları nədir? Biri Əsmər, biri Əsnad. Əsmər, Əsnad, çək. Bax, ağ qızımız Əsnad, elə o da ağ qızımız Əsmər. Allah saxlasın. Bəxtləri gözəl olsun. Ortadakı xanımın adı nədir? Arzu. Kimdir ki o? Arzu kimdir? Qonşumuzun. Aha. Qonşusu. Qonşumuzun yoldaşı. Hə, qonşumuzun yoldaşı. Elə qonşudur da o da. Yəqin o qonşu sayılmır. Xanım kimdir? Zöhrə xanım. Müşfiqin yoldaşı. Bəli, Müşfiqin. Xoş gördük, təşəkkür edirəm. Xanım kimdir? Xala. Xala. Adın nədir? Nişabə. Nişabə xanım, Şükvə xanımın doğma. Aa, xala qızı xala oğlu evlənmisiniz? Deyirəm, nə yaxşı. Nə yaxşı bu qayda qanunu yığışdırdılar. Düz elədilər. Mən məsələn əleyhinə idim. Adınız nədir? Mehdiqulu. Kimsiz? Mən Zöhrənin atası. Zöhrənin atası xanımın həyat yoldaşı. Hə, deməli qudalar, xala, xala yoldaşı, qohum aqraba. Siz? Şüyün qonşusuyum, Eldar. Yəni başqa qonşusuz da. O xanımın yoldaşı başqa qonşusu. Ha, xanımın yoldaşının adı nədir? Namiq. Namiqin, Namiq qonşundur, amma o xanım yox, hə? Gözəl qızımız kimdir? Adı nədir? Aysel. Aysel, sizin qızınız. Neçə övladınız var? Maşallah, bir oğlan, bir qız. Elif də keftədir. Elif də keftədir. Bax belə. Tanış olduq. Tamaşaçılar da bu aləni, bu gözəl aləni tanıdı. Bu evin qonağı mənimlə bərabər Nahiddir. Nahid, təəssüratlarını soruşmayacağım. Məncə bu evdə neçənci dəfəsən? Dördüncü dəfə, beşinci dəfəyim bu evdə. Müşfiq doktorla biz 2006-cı ildən yoldaşlıq, dostluq eləmişik. Harada tanış olmuşuz? Biz bir yerdə adını çalışmışıq, işləmişik. Bir yerdə örgənmişik, yəni neçə illərdir qardaşlıq edirik. Yəni, əsas odur ki, bu gün də davam edir. Mənə başa düşürəm ki, bu ömrümün sonuna qədər davam edir. İnşallah. Çünki mən bu gün döydüyüm qapı elə qardaşımın qapısı oldu. Həmən bunu həm... İndi sən mənə de görüm. Yaxşı, sən qorxdun tanımadığın qapı döyməyə, yoxsa çəkindin, dedin birdən tanımazlar. Yəni, niyə görə məhz dost qapısı döydün? Hər şey ola bilər, amma ki, mənə də xoşdur ki, dostumun qapısına gəlim də. Yəni, dost tanısı günə gəlməlidir. Yəni, istər şahat hər bir gündə dost-dostun yanında olmalıdır. Mən də dedim, qoy, gəlim qardaşımın qapısını döyüm. Fikirləşdiyim kimi də oldu. Qapınızı açdı, sağ olsun. Ətraflar yığıldı, gəldi. Allah hamısından razı olsun. Bu gün anamızın da doğum günüdür. Bəli. Təsadüfəndir ya. Bax, Nahid, de ki, bilmirdim də. Bilmirdim. Ay, sağ, bilmirdim. Allah, bilmirdim, elə indi bildim. Təbrik edirəm. Yəni, ay, bilib dedi, yox ha, bilmirdi. Yəni, burada dedilər. Şükvə xanım, neçə yaşınız olur? 66. Ay, maşallah, 66. Bax, 66 yaşın olur. Bugün sənin ad günündür. Gözəl ana. Kişi sənə nə hədiyə verdi? Amma düzündür. Ki, birinci düzün deyəcəm. Həyatımızda gül var, getdi gülü qırmağa. Mənə təbrik eləməkə. Etdi, hanı o gül? Evdə. Evdə, yəni gül dərdi verdi. Biz başqa yerdə yaşayırıq. Siz başqa yerdə yaşayırsınız, bir yaşamırsınız. Nə gözəl. Bax, bu yerdə deyirəm ki, ona da şükür. Yəni, unutmayıb. Yo, ondan da gül. Yaxşı, gəlin nə hədiyə elədi, gəlin. Gəlin də elə. Gül dərdi verdi. Ya əvvəli el olur, sonra da başqa hədiyə də. O, o bir gəlin. O birisi gəlin. Bu gəlinin sürprizi var. O
O biri ona bax edir mən gəlin də öləmi, o biri gəlin. Hə, o birisi o biri gəlin gül verir. Yaşayandır. Sürprizi bizim qarşımızda edəcəksən. Ay nə gözəl. Bəlkə indi edə bilərsən indi. Et. Gəlin getdi sürprizini gətirməyə. Nahid, mən də istəyərdim bu ara sən bir şeirdən mi deyim? Nə bilim, ifa istəsən ifamı deyim, edəsən. Nə istəyirsən? Elə şeir desə yaxşı. Şeir desin. Buyur. Sən ömür bağında açan çiçəksən. Yox tayın bənzərin dünyada təksən. Cənnətin ətrini verən mələksən. Bəşərdə ən gözəl xanımsan anam. Sən mənim canımsan, canımsan anam. Məni bu dünyaya, bizi bu dünyaya gətirmisən sən. Qocalıb düşübdür saçları vadən. Bir telini dünyaya dəyişmərəm mən. Ən gözəl xoş keçən anımsan anam. Sən mənim canımsan, canımsan anam. Dediyim bir sözü yerə salmaram. Lap dünya dağılsa nəzərə almaram. Sən əgər olmasın, mən də olmaram. Damarımdan axan qanımsan anam. Sən mənim canımsan, canımsan anam. Eşidib ata sözün qulağım həyatda. Qoymayıb büdürəsin ayağım həyatda. Atamdır qüdrətim, dayağım həyatda. Sən mənim şöhrətim, şanımsan anam. Sən mənim canımsan, canımsan anam. Bəşərdə ən gözəl xanımsan anam. Alqışların, alqışlarla. Bundan gözəl hədiyə olardı. Hə, Şikifə xanım, görürsünüz təsadüfən. Heç bilirdiniz, sizin ad gününüzü belə şeirlə təbrik eləyəcəklər. Yox, yox. 11 milyon da azərbaycanlı sizə baxacaq. Yox, onu fikrimə gətirmirdim. Təşəkkür edirəm. Özün yazmısan şeiri? Bəli, bəli, bəli. Mən bir şeirlərim çoxdur. Bu da çoxdur, bilirəm, çoxdur. Hə, nə oldu ay gəlin? Gətirik, gəlin, gəlin bizi gözləyir. Gəlin gözləyirdi ki, şeir bitsin. Hə, ad günün mübarək, ad günün mübarək, ad günün mübarək, Şikifə xanım. Ad günün mübarək. Kim bişirib bunu? Öz əllərinlə. Hə, çox sağ ol ay gəlin. Əziyyət çəkmisən. İki gəliniz var. Hə. İki oğlunuz var, hə. İki gəlin var. Hə. İkisini də eyni çox istəyirsən? Hə. Onlar deyirlər fərq eləyirsən, ancaq mən yox. Kimi deyirlər sən Allah, sən. Özləri iki qardaş bir-birinə. Bir ya, xala qızıdır da, bacı qızıdır, bacı qızı. Fərqi yoxdur. Ancaq ki bunlar özləri qardaşdır da. Deyirlər ki, sevimli oğlun, sevimli oğlun. Deyirəm ki, özü sevimli oğlumsan. İnanmıram, elə düz eləyirlər. Hiss eləyirlər ki, nə şey, sağ ol. Deyir, od olmayan yerdən üstü çıxmaz. Rasim qardaş bayaqda maşallah çox danışır. Kadr arxası da, yəni çox bilən və çox danışan da o mənada. Kənd haqqında biraz məlumat verdi. Və dedi ki, əslində biz hal-hazırda Salyan rayonundayıq. Salyan rayonunun Salyan rayonunun Qaraçala qəsəbəsi. Qəsəbəsində və kənd. Bura olub SSR-nin 50 illik adına bir nömrəli Şirvan Pambıqçılıq Safxozu. 1924-cü ildə yaranıb. Safxoz kimi yaranıb. Kənd çoxdan olub. İndi bizim İvanovqamız, Slavyankamız ki var. Bəli, o formada bizim Şatrovka kəndini qoyublar burada adın. İndi eləyiblə Çadırlı. Sonra bizdə Düzənli kəndi var. O da, yəni rusları oraya yerləşdiriblər. Kərimbəli kəndi var yaxında. Yəni Qaraçala qəsəbəsinin 10 min əhalisi var bu gün. 10 min əhalisi az deyil. Böyük bir rayon qədər əhalimiz var. 14 dənə kəndi var. Belə də hələ ki qazımız, işığımız da var. Belə demək. Nə ilə məşğuldur kənd əhli? Kənd əhli əsasən bizdə üzümçülükdür. Demək Salyanın üzümündən dünyada yoxdur. Bunu hamı bilir, tək mən demirəm. Hamı deyir ki, Salyan üzümündə olan dad, kalori, onda olan yaraşıq, maraşıq heç bir yerdə yoxdur. Heyvandarlıqla da məşğul olan var, bağçılıqla da məşğul olan var. Bizim əhali çox zəhmətkeş əhalidir. Demək olar ki, bizim orada işləməyən adam yoxdur. Yəni o, belə deyək də, bugün o işsizlik başarılıb getdiyi yerdə Sabirabaddan bizə yalan danışaram, dəqiq deyə bilmərəm statistikanı. Çünki heç olmasa bir 2000-3000 adam gəlir burada işləyir o sayda, Kürnu sayda. Mən bir şey deyim, incimiyim məndən. O deyir, sizə işsizliyi başalıb gedir. Mən o sözünə razı deyiləm. İşsizliyi başalıb getmir. İşləmək istəməyənlər başalıb gedir. Tənbəllər başalıb gedir. İş hər yerdə var. İşləmək istəyən hər yerdə işləyər. Düz deyirəm, axsaq qal. Düzdür, düzdür. Amma iş yoxdur, elə bir şey yoxdur.
Mən onunla üzr istəyirəm, sözünüzü də kəsdim. Yəni, razı deyiləm. Bəzi adamlar var, o təmbəllər, o hər yerdə var. Amma təmbəl olmayanlar sizin evində işləsə bəsin elə. Həyətində üzümü, bağı, baxsası, pomidoru, xiyar eləsə. Amma indi hal-hazırda elə üzüm vaxtıdır. Üzüm, üzüm hazır. Üzümün ən gözəl vaxtıdır bu saat, şirinləşən vaxtıdır. Allah hamıya şirin günlər qismət eləsin, yaxşı günlər qismət eləsin. Bu anamızı da təbrik edirik, uzun ömür, can sağlığı arzulayırıq. Şirin şirin ər arvad mehriban dolansınlar, qozalsınlar, bir-birindən yarısınlar, qarısınlar. Onlar mehriban olmasaydı, Şükür xan belə cavan qalmazdı. Gəl bir onu kəsək. Ad günün mübarək. Necədir, datlıdır? Sağ olsun, əllər var. Datlı olmasa da deyəcək datlıdır, bacı qızıdır. Həqiqətən deyir datlı. Qoy bir dənə özüm baxım, ürəyim partladı. Qoy baxım. Bəlkə dağıtdı döyür, qoy biraz. Yo, yo, bir baxacam, baxacam. Yad qızı olsaydı, deyərdi. Bu özünki daxı. Tam pişdir. Yaxşı da, amma şirini çoxdur. Görürsən, mən bir... Şirin eləyib ki, dilin şirin olsun, qaynana, ana. Bax belə, deyirəm bir mahnoxuda. Bu gözəlliyə, bundan sonra bir qəşək mahnı gedir. Hə, bir dənə istəyərim, mahnı oxuyurum. Nazlı qız. Nazlı qızın gözləri, gözləri, çox şirindir sözləri, sözləri. Məzlun olub onun eşqi ilə mən dolanmışam çölləri, düzləri. Məzlun olub onun eşqi ilə mən dolanmışam çölləri, düzləri. Qaşı qara, gözü qara, vurulmuşam nazlı yara. Qaşı qara, gözü qara, vurulmuşam nazlı yara. Gəlmisəm, balmısam nazlı qız. Qaşı qara, gözü qara, vurulmuşam nazlı yara. Qaşı qara, gözü qara, vurulmuşam nazlı yara. Qaşı qara, gözü qara, nazlı yar. Kim üçün nazlı qız, kim üçün oxumusan bunu? Nə bilim, belə-belə gəldi də. Özün yazmısan sözlə? Bəli, sözlər özümündür, musiqi də özümündür. Bizim də köşümüz yeyib Şamaxıya çıxır, biz də sizdənik. Mənim elə bir atamın nənəsi Aşıq Pənahla
bir kızı, dayı oğlu oldular. Yani aşıq penahına bizim... Atavın nənəsi. Bəli, bəli, bəli. Allah rəhmət olsun. Ölənlərin rəhmət. Yani qohumluğumu çatır. Yani mən, bizdə başqa bir oxuyan yoxdur. Bir dənə atamın bir soğlu var. Məndən də soruşdu bir dəfə efirdə Kamran Həsəni, sizdə kimsə incə sənət adamı var. Mən dedim ki, yox. Bilmirdim də. Bilir, çıxanda efirdə gözüm zəng gəlir. Yığım, deyirəm, nə olub əmir deyir. Ki, niyə sən demirsən ki, aşıq pənahla biz qohumuq. Deyirəm, mən bilmirdim. Yəni, taydı mən qohumum. Deməlidirlər ki, bilməlisən də. Özü də uzaq da qohum deyilir. Nənə ilə, nənə də deməli. Müşfiq qardaş, sizin ümumiyyətlə nəsil kökdə var mı müğənni? Bəli. Yox. Yoxdur. Yoxdur. Heç bunlarda da yoxdur. Görürsünüz, tək yeganədir. Və mən yenə də səndən bir mahnı istəyəcəm. Oxusun mu? Oxusun. Bugün ad günündür. Ay nənə, ad günündür. Nahid, bilmirəm bu alqışdı, qarğışdı. Səni nə olasan, lal olasan? Var olasan. Var olasan. Görün, var olasan. Hər iki dünyada mənə yar olasan, yar olasan. Mən bayaqdan elə biləm deyir ki, səni görüm lal olasan. Siz də elə başa düşdünüz. Görsən, hə, mən də sonra dedim, ayla, bu deyəsən yardır. Sən niyə belə o sözləri qəşək denəndə? Səni görüm yar olasan. Elə bir lal olasan. Bayaqdan deyirəm bu mahnıda niyə qarğış edir? Yo, yo, yo. Səni görüm var olasan. Yo, yo, yo. Bu mahnı inşallah elə tam hazır deyildi. İnşallah ki elə tam hazır versiyasını verəcəm sizə orada. İnşallah. Yavaş-yavaş gəlib çatırıq mı verilişin sonuna? Kimin sözü qalıb? Sonra deməyin ki, baxın, Lalə xanımə yaxınlaş. Kimin sözü qalıb? Ürəyinizdə sözünüz varsa, Səliyan əhli. Ay Səliyan əhli. Hə, varsa deyin. Yoxdursa, ağ bir çay, ağ saqqal buradadır. Deyirəm, həm verilişimizə, həm də ki, bu
bizim Nahidimize ürək sözünüz? Ürək sözüm odur ki, 100 yaşasınlar, hı-hı, yaxşı yaşasınlar. Amin. Allah verilişi uzun ömürlü olsun. Maşallah 15 ildir gedir. Hə, həmişə hər demirəm, bir 15 ildə getsə bəs. Yaxşı qarşılanasınız. İnşallah. Da Allah. İnşallah, inşallah. Allah əslində, mən bir şey deyim, bəlkə də inanmazsınız. Mən doğrudan da gəzib, qəsəbə-qəsəbə, kənd-kənd, rayon-rayon tam adım qapı döyürəm. Yəni, qapılar da üzümüzə açılır, şükürlər olsun. Yəni, nefirlərdən görürsünüz. Sadəcə bugün bəxtiniz gətirdi ki, Nahid biraz tərəddüd etdi, dost qapısı döydü. Sağ o da sağ olsun. Hə, axsaqqal. Ay, axsaqqal. Sizin kimi insanların xeyir duasına ehtiyacım var. Əvvəla xoş gəlmişsiniz. Həməşə belə yaxşı işlərə gələsiniz. Verilişiniz uzun ömürlü olsun. Amin. Ondan sonra mən o qədər gözəl sözlər bilmirəm. Mən bir səhvə də oxumamışam. Ona görə valla Allah sizi var eləsin, canınızı salamat eləsin. Əsas odur ki, Allah sizi var eləsini düz dediniz. Lal eləsin demədim. Yox, var eləsin. Bu qovumun da canı sağ eləsin. Yaxşı tanınsın. İnşallah. Qismət olsa, axşam aparacağım toya. Pul verəcəklə? Yox. Onda gedirik, bizim axşam işimiz var, toyumuz var. Yo. Bizim pullu toyumuz var. Yox, bizdə pul yoxdur. Bizdə ancaq pulsuz, hər şey pulsuz. O pisdir də, o pisdir də. Amma bura kimi yaxşı gəlmişdin. Buradan sonra yaxşı olmadı. Buradan sonra yaxşı olmadı. Bax belə, bu həftəlik də bu qədər. Əziz dəyərli tamaşaçılar, təşəkkür edirəm Məmmədovlar ailəsi. Qapını özümüzə açdınız. Allah sizdən razı olsun. Allah sizi də var eləsin. Gələn həftə hansı qapıda olacaq? Kimin qapısını döyəcəyik? Qonağım kim olacaq? Hələ ki bilmirəm. Bizi izləyin ki, siz də agah olasınız. Hər həftənin cümə günü saat 19:30-da kim var, kim yoxu mütləq izləyin.